Yani kalkar sen gidin. O anda yıkıldı, heyet altında kaldım. Ana sevgisindən həsrət qalıbdı Əli. Yatanda ağlıma gəlməzdi ki, bu xəstəlikdən Əli tutar. Əlinin bibisiyəm. Körpəlikdən mən baxmışam Əli ilə qardaşına. Əli çox ağıllı baladır. Çox düşüncəli baladır. Elə hamı qonum qonşu, xəstəxanada da medsestralar, həkimlər deyir, ay Əli, sənin bu yaraşıqlığın elə başına bəl oldu. Dedim ki, dünya yıxıldı, altında qaldım. Əli mənim qollarında, qılçalarında göyərmə olur. Dedim, ay Əli, bu qolun qılça niyə belə olub göyərir? Dedi, idmandan, bəlkə də idmanla məşğul olmuşam, ondan olubdu. Səhərsi gördüm ki, başqa yerlərində göyərmələr baş verdi. Tez xəstəxanaya qan analizi verdik. Oradan bizə çağırdılar, dedilər ki, yəni ciddi bir xəstəlikdir. Bunu burada Gəncədə, yəni vaxtınızı keçirməyin. Bunu Bakıya çatdırın, hematologiya, qan köçürmə idarəsinə. İndi də inana bilmirəm, heç inana bilmirəm ki, Əli xəstəlikdən əziyyət çəkir. Sizi, nə bilim, apardıq xəstəxanaya, orada da sümük iliyindən analiz götürdülər. O sümük iliyi çıxana qədər ümidlərlə yaşadım ki, bəlkə də səhv deyibdilər ma.